arkadaşlar, bugünlər can yataqdayıq. Gəlmişik burada. Bir dənə maşın var. İstəyirsən bunu verim sana götür apar. Deyək qadır süpürdü bu. Qalıb burada. Dəriyə düşürmüşük. Yaxşı düşmüyür. Nə var? Elə hazır maşın deyib. Burası elə bir tərifdə bekələcəb dəriyə. Bunu ancaq kranla çıxartmaq lazımdır. No. İstəyirsən bunu? Üstünə yazılmadan gəl götür buradan. Özə bax, deyir, alçanın dibindədir, bax, alçıya bax. Alçanın dibindədir bu. Buradan qayıdıb özü çıxası deyil. Ancaq bunu kranla çıxartmaq lazımdır. Bu nədir belə, sən bilərsən. Qızıl mədənindədir, bax, bu həyətə belə bir şey qoyublar. Zavodun girişində. Nə tiplovoz deyil, nə işçi arabası deyil. Nədirsə belə bir şeydir, simvol kimi qoyublar bura. Sən bizim kəndin simvolusan, bu nədir bunu bilərsən sən. Bu can yataq, gül yataqdaşı Qızıl mədənində olan bir zavodun həyətində olan bir simvoldur. Güya yəqin ki, bu odunla işləyən teplovoz demək olar da, yəqin ki, belə bir şeydir, mən belə təsəvvür eləyirəm. Ağlına kəsək elə şey olar. Onun burasından da yəqin ki, ocaq qalamağa yeri var. Hə, burası peştimidir. Bu da buradan örtülür. Təkərlər amma dəmirdəndir, ha. Yəqin ki, belə olmalı ilə. Bugünləri ayın 8-i, avqust, 2024-cü il. Gəlmişik artıq Papravənd kəndinə. Bura Papravəndin girişidir. Bax, bu girişini tanıyanlar bilir. Bax, bu da böyük çinar ağacıdır Papravəndin girişində. Buradan da Qarapirmə gedən yoldur. Və burada znakda yazıcı Qarapirmə. Bu, belə kəndin vəziyyətidir, bugünkü vəziyyəti. Burada da şərəfsizlər gəlib özlərinə abidə düzətmişmişlər. Güya ki, burada qalacaqdılar elə, bunların başı üçün. Bu da abidələrdir bunlar. Çivir abidəni düzəldirdilər. Böyle bax, pləkənlər də dar var burayla. Əməlli başlı burada abidə yaratmışmışlar. Burada da öz aləmlərində qəhrəmanlarının şəkilləri olmuşmuşlar, şərəfsizlər. Bax, belə bir şey yaratmışmışlar burada. İndi bu vəziyyətdədir. Buradakı şəkil lövhələridir. Olmayıb indi şəkilləri, yoxdur. Artıq öldürlər, öldü. Bunların işçəyi öldü. Bu da arxa tərəfi. Bu da deyil, incil, yetişib incil. Kim yemək istəyir, gəlsin. Bu da yəqin ki, bunun plakatlarının durpalarıdır. Qopardıqlar. Çox güman ki. Əməlli başda burada özlərinə şərait qurmuşmuşlar ki, hə da bura bizim kənddir. Bizim də abidələrimiz olmalıdır burada. Amma demir ki, bizim canavar əskərlərimiz gəlib onları məhv eləyəcək. O belə. Hə, deməli, bura oldu bizim Papravənd karyeri. Papravəndin girişidir bura. Bu Əhməd tərəfdən gələndə girişdir. Burada da bir məzarlıq var. Deməli, bu vətəndaşların dediyinə görə o vaxtı, müharibə vaxtı ermənilər atıblar bura quyuya. Bastırıb çıxıb gediblər. İndi şahidlərin iştirakı ilə gəlib bu məzarlar qazılıb, çıxarılıb meyitlər buradan. Şəhidlərimiz aparıb, öz adreslərində dəfn olunub. Bu da onların abidə yeridir. Ox belə. Bunlar da bizim şəhidlərimizdir. Allah o dünyasını versin.
oxunmur. Burasının əkə düşüb pozulubdur. Deməli, bir, iki dənə burada qəbir olub. İki dənəsini tapılıb burada. Bu, birisi qardaşımızın şəkili yoxdur. Amma iki dənə qəbir olub burada. İki meyid olub da. Şərəfsiz atmışmışlar quyuya, topaqlamışmışlar. Bax, belə. Orada bir dənə yer var, bax, orada biraz. Narahat yer var, hə. Hə, orada bir dənə narahat yer var. Baxacaq, narahat olmaq. Olə, dəyəkdən deyəmində fırlayıb. Bu evləri söküb dağıdıblar. Üzərinraqlar burada özlərinə təzədən başqa bir ev tikiblər. Sonra da söküb qaçıq ediblər. Bizim evlərimiz olubdur. Bu Əhməd, Papravənd kəndinin evləri. Papravənd. Hə, amma bu birisi, bunun şərəfsizlər teymişmişlər buranı. Sonra da söküb qaçıq ediblər. Heç iz də buraxmıyıblar, hep doğuşan kimi qaçıblar. Papravənd kariyeridir. Burada kubu kəsirdilər o vaxtı. Bizimkilər. Bir bak buna. Hə, narahat olma. Kətdə bir nar ağacı qalıb, bir incil ağacı. O iki ağacdan başqa meyvə ağacı qalmayıb. Deyə qəşək incil gətirib. Belə susuz deyilə balacadır. Bu evi də dağıdıblar. Bax, maşında klopin yoxdur. Baraq. Nə üzüm yılardır. Bu da Papravənin girişindəki çınarın dibi. Qoağın dibi. Qoağın dibi. Bir arxasında da izlərlər. Hə, Mamudov. Qarapirimin kəndinin içindəyik. Bu da Qarapirim kəndidir. Allahın köməkliyi ilə üzümü Ağdama gedirik. Dedim, düşün burada Qarapirimdəki Qarapirimdə olan şəhidlərimizi də ziyarət edəyə, çəkəyə şəkillərini. Bax, bu bizim qara pirimdir bura. Bu da bizim şəhidlərimizdir. Allah bunlara rəhmət eləsin. Bunların sayəsində gəlib çıxmışıq buralara. Allah o dünyasını verdi, versin. Allah rəhmət eləsin. Allah o dünyasını versin. Allah bunların valideynlərinə səbir versin. Bunların sayəsində gəlib çıxmışıq buralara. Sağ olun, salamat qalın. Bu da bu evlərin vəziyyəti. Qarapirimdə olan vəziyyət bu gündədir, bax ev. Sağ olun, sağ olun. Bura bizim Qarapirim kəndimizdir. Papravəndə tərəf. Üzü Papravəndə tərəf gedirik Qarapirim içində. Qolar hamısı belə deyir ya, səhralıqdır. Düzgün, dün bomboş səhralıqdır. Bu da evlərdir, bu vəziyyətdə. Qarapirimdən Papravənə tərəf gedən istiqamətdə. Bax, bu gəldiyimiz yol gedib əslində çıxmalıdır Güllücüyə.
İlıqçı, Sumanlıların İlıqçı tərəflərə. Dedilər, yolu orada yaxşı deyil, onun için getmək. Minə təmizlənmir, dedilər. Onun için bu yolu qayıdırıq. Allahın köməkliyindən aparaq müzeyə vacib daşlarımızı. Kron maşınları gətirib tutuyorlar da var, zülkü də alırlar. Qədimi abidələrdir. Bunlar hamısı götürmüş gibi gəlir. Hə, tıspağadır. Tıspağadır. Bunlar hamısı neçə əsr bundan qabağın daşlarıdır. Gəlmişik yoldaşlar, həmən o daşı tapmışıq. İndi Allahın köməklə onu götürüb aparacaq muzeyə. Bax, bu daş seçmiş Alban qəbirdir, yəqin ki bu. Onu aparıb muzeydə saxlayacaq Allahın köməkli ilə avdamda. Gəlmiş artıq imarətdə. O daşları gətmişik bura. Bura muzeyə qoyulacaq bu imarətə. Qədimi abidə kimi. Bu da bizim imarət kompleksimizdir. Bu da qədimi abidələrin yeridir. Bunlar hamısını olduğu kimi bərpa edirlər yerinə. Bunlar hamısı əsrlərdən bundan qabaq olmuş abidələrdir. İndi onlar hamısı tarixi bərpa olunacaq.
Belə. Muzeyin içindəyik. İmarət kompleksinin içindəyik. Gözəl düzəliblər. Burada da məzar var Şuşanın altında. Hamısını buralarını dağıtmışdılar, bax. Təzədən yığıb bərpa eləyirlər. Bunların hamısının tarixçələri var, burada kodları var, kodlaşdırıblar bunların hamısını. Bu da hansı ki indi getdiyimizdir. Hələlik bu qədər. Sağ olun, salamat qalın, hələlik.